Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Taala dualarımızı qəbul eləsin. Uca Allah Taala günümüzü, gecəmizi xeyirli bərəkətli eləsin. Uca Allah Taala kimin nə istəyi arzusu varsa, istəyinin arzusuna çatdırsın. Allah Taala bu dünya həyatını bizlər üçün rahatlaşdırsın. Allah Taala bizlərə gözəl sonluq bəxş eləsin. Uca Allah Taala imanımızı hər zaman güclü eləsin. Təvəkkülümüzü güclü eləsin. Allah Taala bizləri qorusun. Gözəl bir söz oxudum. Həqiqətən də çox ibrətli bir anlayışdır. Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Qalu semi'na fatan yezkuruhum yuqalu lahu İbrahim." İbrahim peyğəmbərin qövmi İbrahim peyğəmbər hansı ki o bütləri sındırdı və böyük bütün üstünə asanda sındırdığı aləti, baltanı deyə soruşanda ki, bunu kim edib? İbrahim ə.səlam qövm dedi ki, qalu səmi'nə fətən yəzkuruhum yuqala İbrahim. Dedi, bir gənc var, ona İbrahim deyirlər. Amma Allah Taala nədir Quran-ı Kərimdə? İnnə İbrahimə kənə ummətən qanitən lilləhi hənifən və ləm yəku minəl müşrikin. Həqiqətən İbrahim bir ümmət idi. Allah Taala onu ümmət adlandırdı. Allah Taala onu bütün zaman möminlərin başçısı adlandırdı, rəhbəri adlandırdı. Allah Taala onun adını uca tutdu. Və Allah Taala İbrahim əleyhissalamı təriflədi. Qanitən lillah, Allah'a ibadət eləyən, hənifən, Allah'a şərik qoşmayan, və ləm yəkum minəl müşrikin, heç zaman müşriklərdən olmayım. İndən nəsi fətə, insanlar içərisində ona nə deyirdilər? Yəni, gənc bir adam, gənc bir oğlan. Və ində Rabbihi ümmə bi əkməlihə. Allah dərgahında isə dedi ki, Allah da dedi ki, ümmət, möminlərin rəhbəri, ümmət adlandırdı. Ona görə də əl-ibratu mən əntə ində Allah. O zaman sən hər zaman düşün ki, sən Allah dərgahında sənin adın nədir? Və leysə mən əntə indənnəz. İnsanların yanında deyil. Ola bilsin, insanların yanında tanınmayasan. Ola bilsin, insanların yanında adın da tanınmasın. Amma əsas məqsəd odur ki, sən Allah dərgahında necə tanınırsan? Allah səni necə xatırlayır? Allah dərgahında sənin dəyərin nədir? Həqiqətən də çox gözəl bir faydadır. Yəni, insanlar yanında deyil, Allah dərgahında necə tanınırsan? İnsanlar yanında tanınmaya da bilərsən, amma insan vardır ki, Allah dərgahında daha yaxşı tanınır. Allah dərgahında onun dəyəri çoxdur, şərəfi çoxdur. Həqiqətən çox gözəl bir faydaydı. İstədim sizlərlə paylaşım. Uca Allah Taala eşitdiklərimizi faydalı eləsin. Uca Allah Taala dualarımızı qəbul eləsin. Uca Allah Taala bizləri bağışlasın. Uca Allah Taala bizlərin cənnət əhli eləsin bizləri. Allah Taala dərəcələrimizi yüksətsin. Uca Allah Taala kimin nə istəyi arzusu varsa istəyinə arzusuna çatdırsın. Allah Taala bütün dualarımızı qəbul eləsin. Ey qüdrətli olan Yüce Rəbbimiz, əllərimizi sənə açmışıq, göz yaşları içərisində yalvararaq səndən istəyirik. Biz acizliyimizi dərk edirik, acizik. Acizliyimizi etiraf edirik. Qapına gəldi, ey Rəbbimiz. Sənə çoxlu həmdə sənalar olsun. Sən ucasan, sən hər şeyə qadirsən. Ey Rəbbimiz, dualarımızı qəbul elə, bağışla bizləri, əff elə bizləri. Dərgahında gözəl ad sahibi elə bizləri, ey Rəbbimiz. Ey uca ərşin sahibi, ey mərhəmətli və rəhim olan uca Rəbbimiz, sən paksan, nöqsansızsan, biz isə doğrudan da öz nəfsimizə zülm etmişik. Sən bizlərə bütün çətin anlarımızda çıxış yolu ver. Sən bizləri öz nəfsimizə buraxma. Öz nəfsimizə tərk eləmə. Sən bizləri bağışla. Sən bizləri əff elə. Sən ruzumuzu bol elə, dualarımızı qəbul elə. Ailələrimizə sevinç ver. Ailələrimizə sevinç ver. Evladlarımızı sənə ibadət edənlərdən elə. İtaətkar bəndlərindən elə, ey Rəbbimiz. Sən bizim valideynlərimizi bağışla. Dünyasını dəyişənlərin yerini cənnət elə. Ey Rəbbimiz, ya mucib, dualarımızı qəbul etməklə sevindir bu acizləri.